Sərhədə yaxın bazada 24 bombardmançı göründü, İskəndərlərdə gedir. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. 2022-ci ilin əvvəlindən başlayaraq Rusiyanın Voronej vilayətindəki Baltimar aviabazasına 24 Sol-34 qırıcı bombardmançılar yerləşdirilib. Aviabaza Ukrayna sərhədlərindən cəmi 180 km məsafədədir və orada yerləşdirilən 4 müsbət nəsil qırıcı bombardmançılar Rusiyanın bu ölkəyə gözlənilən hücumu zamanı cəmi bir neçə dəqiqə ərzində havaya qalxıb Ukrayna ərazisindəki hədəflərə hava zərbələri endirə bilər. Yanvarın 15-də dərc edilmiş peyk fotolarına əsasən hazırda Baltimore aviabazasında 22-dən 24-ə qədər Su-34 qırıcı bombardmançıları var. İki eskadrilyada cəmləşdirilmiş bu təyyarələr təkcə Ukrayna istiqamətindən deyil, Belarus istiqamətindən də hava hücumları həyata keçirə bilər. Digər məlumata görə Rusiyanın uzaq şərqindən Ukrayna sərhədlərinə doğru İskəndər operativ taktiki raket kompleksləri daşınır. Dunflicht Intelligence TEAM layihəsi şahidlərdən biri tərəfindən çəkilən və bir neçə gün əvvəl uzaq şərqdə dəmir yol işalonlarına yüklənən İskəndər komplekslərinin görüntülərinin əks olunduğu video kadrları yayıb. Komplekslərin üstü brezentlə örtülsə də ekspertlər söhbətin İskəndər komplekslərinin getdiyini ayrıt etməklə çətinlik çəkməyiblər. Bundan əvvəl də Rusiyanın uzaq şərqindən Ukrayna sərhədlərinə doğru müxtəlif hərbi texnika yüklənmiş onlarla işalonun hərəkəti qeydə alınmışdı, lakin həmin texnikanın üstü brezentlə örtülməmişdi. Bildirilir ki, İskəndər kompleksləri yanvarın 13-də Sverdlovsk vilayətində çəkilmiş videoya da düşüb. Həmin videoda komplekslər üçün 7 metr uzunluğunda raketləri daşıyan KAMAZ avtomobilləri də görünür. Ehtimal edilir ki, Ukrayna sərhədlərinə tərəf uzaq şərqdə dislokasiya olunmuş 103-cü və ya 107-ci raket briqadasının İskəndər kompleksləri göndərilib. Xatırladaq ki, ABŞ administrasiyası Rusiyanın Ukraynaya hücumunun yanvarın sonlarında, fevralın əvvəllərində başlaya biləcəyi haqda xəbərdarlıq edib. Vaşinqtondan açıqlanan məlumatlara görə Rusiya bəhanə kimi Ukrayna ordusunun Donetskə qəfil hücumunu istifadə edəcək. Belə hücum görüntüsü yaratmaq üçün isə xüsusi təlim keçmiş bir qrup Rusiya hərbçisi Ukrayna ordusunun formasında Donetskdə partlayışlar və atışma törədəcək, o cümlədən dinç sakinlərin öldürülməsi istisna deyil.